Dəyərli müştərilərimiz, hər vaxtınız xeyirli olsun. Xırdalan şəhərində sizə 3 otaqlı gözəl bir həyət evi təqdim eləyəcəm. Həyət evimizin həyətinə rahatlıqla 2 avtomobil daxil ola bilir. Qapısının ağzına kimi asfaltdır. Çox geniş, əla bir evdir. Dəyərli müştərilərimiz, qiyməti əla bir qiymət seçilib. Bugünkü günün Xırdalan şəhərində 60 min manata 3 otaqlı həyət evi demək olar ki, yox vəziyyətindədir. Bu gözəl həyət evimiz Xırdalan şəhərində Uğur Marketə yaxın bir ərazidə yerləşir. 7 saylı məktəbə yaxındır. Deməli, kürsülü bir evdir. 3 otaqdır. Qiyməti 60 min manatdır. Otaqlara bölgü dəhliz vasitəsilədir. Dəyərli izləyicilərimiz, gördüyünüz kimi qonaq otağı, qarşıda da studiya mətbəxdir. Ara kəsməni də eləyə bilərsiniz. Burada yataq otağıdır. Gördüyünüz kimi burada da digər yataq otağıdır. Sanitar qovşağını təqdim edirəm. Aksesuarlar quraşdırılıb, tam hazır vəziyyətdədir. Dəyərli müştərilərimiz, sənədli bələdiyyənin qiymətləndirmə sənədli bütün kommunallar notariat qaydada addan ada keçəcək. 3 otaqlıdır. Qiyməti isə 60 min manatdır. Dəyərli müştərilərimiz, gözəl həyət evidir. Ürək açıcı həyət evidir. Ən əsas odur ki, kürsüdür, kirişa paketdir, dəyərli müştərilərimiz. Kimə maraqlı olsa bu gözəl həyət evi, səhifəmdə əlaqə nömrəsi var, mənimlə əlaqə saxlaya bilər. Bu günlük bu qədər. Sağ olun, hələlik.